Şamaxıya yağan leysan yağışları və dolu Ərciman və Çağan kəndlərində bir sıra fəsadlar törədib. Ərciman kəndinin ərazisindən keçən Pirsaat çayında suyun səviyyəsi xeyli artıb. Təsərrüfata ciddi ziyan dəyib. Sakinlərin əkin sahəsini sel yuyub aparıb. İrbuynuzlu malqara tələf olub. Elə yağış yağdı, elə dolu düşdü buraya ki, bütün məhv elədi ağaclarımızı, əkinlərimizi. Kəndlərə gediş-gəlişdə də çətinliklər yaranıb. Xüsusilə də Ərciman kəndinə gedən yeganə yolun çaydan keçməsi nəticəsində kəndlə rayon mərkəzinin əlaqəsi kəsilib. Körpü dərəsi deyilən yerimizdir. De, keçəcək, toya getməliyəm, gəlib qalmışam yolda, keçə bilmirəm. Bir xəstəmiz olanda o taya, bu taya keçə bilmirik. Qalmışız çıxılmaz vəziyyətlərdə. Bir körpü lazımdır, bir yəqin ki bizə bir köməklik olar. Köçək biz də rahat gedək, gələk. Ya gerek köçək burada yaşamayaq. Başqa cür yəni mümkün deyil da bizim pis vəziyyətdəyik. 655-ə yaxın sakini olan kənddə hər il yağıntılar dövründə eyni hal yaşanır. Məsələnin yeganə çıxış yolu isə çayın üzərində körpünün tikilməsidir. Gülgəz Mustafayeva, Cavanşir Seyfəddinoğlu, Şamaxı.